söylediler. Hatta şu ölümden neticelenebilir mi? Bu sorular sizi de narahat edirse. Dikkatiniz, yaşamak güzeldi olsun. Yaşamak güzeldi. Verilişinin növbəti buraxılışında öl daşı, xəstəli, onun yaranma səbəbləri, baş verebilecek fəsadlar və müalicə üsulları haqqında sizə əlavə ətraflı məlumatlar verəcəyi aparan müalicələrimiz və uğurlu nəticələrimiz haqqında sizinlə görüşəcəyik. Qonağımız Azərbaycanda ilk dəfə total laparoskopi, gastrektomiya, tam laparoskopi, total kolektomiya əməliyyatlarını uğurdan icra edən ümumi endoskopist və onkoloji cərrah Samir Bacıbabayevdir. Mütəxəssis verilişləndən sonra ödənişsiz müayinələr aparacaq. Əlavə məlumat üçün 055-475-5505 qoyunur xətti. Xidmətinizdədir. Birazdan dəvət edəcəyik Samir doktoru studiyaya və çox önəmli bir problem barədə müzakirəmiz var oynan. Öd daşı problemindən danışıraq. Bu niyə yaranır? Nədən baş verir? Səbəbləri nədir? İnteraktivimizdə sualımız var. Birazdan təqdim edəcəyik. Həkimimizi dəvət edəyə alqışlayaq. Endoskopist Samir Hacıbabayev, Azərbaycan Tibb Universitetinin birinci müalicə profilaktika fakültəsini bitirib. Ümumi cərrahiyyə və cərrahiyyə onkologiya üzrə ixtisaslaşıb. 2004-2005-ci ildə İstanbul Universiteti Tibb Fakültəsi, İstanbul Memorial Xəstəxanasında qaraciyər kardiyoloji mənə altında cərrahiyyəsi və orqan nəqli mərkəzində çalışıb. Krakovodna Moskva Milli Cərrahlıq Mərkəzində cərrahiyyə üzrə aspirantura keçib. 2011-2016-cı illərdə Azərbaycan Tibb Universitetində ümumi cərrahiyyə üzrə rezidentura təhsil alıb. 30-dan çox məqalə müəllifidir. 400-ə yaxın laparoskopi, 2000-dən çox açıq əməliyyatı uğurla icra edib. Samir Hacıbabayev xüsusi riskli və ən çətin əməliyyatları həyata keçirməklə yanaşı, qaraciyər, öd yolları, mədə altı bəzi, qida borusu, mədə və bağırsaqlar üzərində çoxlu sayda əməliyyatlar aparıb. 35-dən çox ikinci tip şəkərli diabetə görə mürəkkəb əməliyyatların icra edilməsində iştirak edib. Azərbaycanda ilk dəfə total laparoskopik gastrektomiya və tam laparoskopik total kolektomiya əməliyyatlarını uğurla icra edib. 2012-də Amerika Birləşmiş Ştatlarının Cleveland Klinikasında qaraciyər öd yolları, mədə altı bəzi cərrahiyyəsi və qaraciyər nəqli şöbəsində təcrübə keçib. Bizim çox əsli olsunuz, növbədir. Mütəxəssis, çox peşəkar həkim və yaşamaq gözəldirin. Hər zaman qapılarından, belə deyək, özünə taymadan yaşıq olduq qonağa. Xoş geldiniz, hər vaxtın istəyir. Çox önəmli bir problemlə danışırıq ki, öd daşı ilə bağlı, öd kisəsində daş olması ilə bağlı problem yaşayanlar, əziyyət çəkənlər çoxdur. Və bizim interaktiv və maraqlı bir məsələ var. Bunu sizdən soruşduq və verişin sonuna doğru ən dəqiq cavabını öyrənməyə çalışacağız. Siz bu interaktivdə iştirak edə bilərsiniz. 81-80-də bizim əsmiz qəttimizdə aerobika ilə məşğul olmaq öd daşı xəstəliyinin qarşısını alarmı? Aerobika ilə öd daşı xəstəliyinin qarşısını alma mümkündür mü? Sizcə, bəli, xeyr, bilmirəm, yazıb yollaya bilərsiniz. 81-80-də bizim əsmiz qəttimizdə cavablarınızı yollaya bilərsiniz. Faizlər nəzəri yetirəcək və Samir Hacıbabayev də ümumiyyətlə öd daşı xəstəliyinin bütün qarşısını alma üsulları burada deyəcək bizə bu problemin necə yarandığını, niyə yarandığını, necə özünü göstərdiyini və necə müalicə olunduğunu bərabər müzakirə edəcəyik. Bax burada, mən xahiş edirəm, yaxına çəkəsiniz. Samir Hacıbabayevin, belə deyək, öz şəxsi arxivi deyək, muzeyindən nümunələr var burada. Sizin, biz bayaq hesab aldıq ki, minlərlə əməliyyatdan söhbət gedirdi, amma burada bir çox kiçik bir hissəsi var arxivin. Bax, öd daşı dediyimiz, bunlar öd daşı namısı, eləmi? Burada fərqli formalarda daşlar var. Bax, belə xırda daşlar var. Belə bütöy daş var, böyük daş var. Sonra burada belə toz kimi var. Daha belə narın daşlar var. İndi gəlin, maraqlıdır ki, bu daş bizim bədənimizdə öd kisəmizin içində nə edir? Nə edir? Bu öd daşları öddən təbii ki yaranır. Ödün daş yaratmaq özündə qabiliyyəti var. Yəni, insanda əgər öddə olan maddələr, xüsusi maddələr var, xolesterin, lesin və öd daşlar, bunlar əgər nisbəti bir-birinə qarşı pozulursa, onda köklə prosesi başlayır. Və əvvəlcə öddə bu şəkildə öd daşlar əmə gəlir, sonra tədricə o öd daşları bir-birinə kiçik parçalar birləşərək iri daşları çevirir. Üstəgəl, bu boyda daşına belə söhbət gedir. Üstəgəl, infeksiya əgər birləşdikdə, öd daşının ölçüsü qısa müddətdə daha da böyüyür. Və
kültür. Biz deyirik, məsələn, orada müəyyən proseslər yetməyəndə, yəni normal nizamı yetməyəndə gəlir öddaşı yaranır. İnsan ödündə öddaşın yaranmasını o prosesin gedişatında hiss edə bilirmi? Ya da hiss edirsə, necə hiss edir? Yəni, öddaşın yaranmasında bir çox həm amillər var, həm buna zəmin yarada xəstəliklər var. Sadə olaraq desəm ki, insanlarda əgər aşırı kilo çəkili insan olmağa meyilliyi varsa, bu bir zəmin yaradır. Çünki insanda öddaşı var. Çünki bunlarda xolesterin miqdarı artdığı üçün qanda xolesterin daşlarına meyilli artır. Əlavə olaraq, insanda əgər yaş həddi artıq 40-dan keçirsə, artırsa, o zaman yenə daş yaraması meyilli artır. Hamilə qadınlarda üzr istəyirəm, siz nəyə salamlayırıq? Çəki. Bəli. Çəkil daşını yaradan səbəblə şişmanlıq. Daş, bəli. Çəki. Bəli. Birinci. Yaş. İkinci, yaşın 40-dan artıq olması, bu da meyilli yaradır. Yaş. Üçüncü yaş. Deyə bilərik, hamiləlik dövründə bu ola bilir. Hamiləlikdən sonra onun testlərində daşlar yaranabilir. Dördüncü, irsi meyillikdir. Yəni, anada olubsa, daha ehtimal ola bilər ki, bu olsun irsi meyillik. Burada gender məsələsi var mı? Yəni, öddaşı daha çox qadınlarda rast gəlir. Kişilərdə iki dəfə daha artıq olur. Burada görürsünüz ki, artıq çəkdir. Hamiləlik, irsi meyillik. Bunlar qadınlarda daha çox meyillik yaradılar. Ona görə biz buna qadınlarda daha çox rast gələ bilirik. Sonra xüsus olaraq buna gətirib çıxaran faktorlardan başqa nəyə səbəb olmaq olur? Burada onu əsas qeyd edəcəm ki, öddaşı xəstəliklər, qaraciyyər xəstəliklər ən çox səbəb ola bilər. Qaraciyyərdə yağlanma, qaraciyyər kronik xəstəliklər, qaraciyyər hepatitlər, sirrozlar. Onda burada belə deyək də... Bu artıq bu meyilli yaradan və hansı hallarda bunlar rast gələn, bu bir qədər başqa qruplardır. Deyə bilərik, əlavə olaraq qan xəstəliklər, tez-tez rast gələ bilər. İnsanlarda talasimiya olduğu halda öddaş xəstəliyi olur. Eritrositlərin qurulmuşu pozulmuşu ola bilər. Qan xəstəlikləri, sonra nazik bağırsaq xəstəlikləri. Bağırsaq. Nazik bağırsaq xəstəlikləri bəli. Nazik bağırsaqda əgər həzm prosesi pozulubsa, o zaman öd turşuları orqanizmə daha sürətlə atılır. Və olan dövriyyəsi pozulur. Halbuki nazik bağırsaq, belə deyək də, həzm prosesində iştirak eləməsinə görə öddən sonradan yanır. Yəni, belə bir fikir yana bilər ki, yaxşı, çay belə axırsa, eləmi? Bəli. Çayın əgər problem aşağısındadırsa, mənbəsində deyilsə, onda burada olan problem mənbəyə necə təsir göstərir? Amma göstərir. Göstərir, onu izah edib sizə. Bağırsaqlarda bilirsiniz ki, öd oradan keçərək təkrar qana soxulur və təkrar qaraciyyərə atılaraq bir sikl, bir dövrə, bu dövrə əgər pozulduqda həddən artıq ödün itkisi bağırsaqda, nazik bağırsaqda, məsələn, ishal halları olarsa, o zaman öddü maya insanın orqanizmdən daha tez-tez xaric olacaq. Bu zaman öd turşuların dövranı pozulacaq və qaraciyyərdən öd turşular az miqdar ifraz olduğu üçün bundan öncə qeyd etdiyim üç maddənin arasında nisbət pozulacaq və öd daşı yaranmasa meyil yaranmasa. Meyil olacaq. Çox da pozulmaq. Çox iyi. Sonra nə ola bilər? Xüsus məsələn. Sonra ürəkdə keçirilmiş klapan halları ola bilər. Sürü klapanların mövcudluğu. Bəli, ürək xəstəliklər. Bunun səbəbi odur ki, misal üçün insanlarda əgər ürəkdə sünni klapan durubsa, o zaman qan hüceyrələri böyük sürətlə o klapanlar toxunduqda daha sürətlə parçalanırlar və bunlardan onların parçalanma məhsullarının artması olur. Və bu parçalanma məhsulları ödlə xaric olduğu üçün qaraciyyərin ən böyük funksiyası, yəni mən sadə dildə desəm sizə, körlanmış insanda qanı, yəni təmizləmək, bəli, onu pigment formasında pigmentləri ödə çevirərək bağırsaqdan kənara atmaqdır. Qaraciyyə əsas bir çox funksiyası var, amma bu öd funksiyasında bilirsiniz ki, öd daşı ən çox bilirubindən yaranır. Bilirubindən ona görə yaranır ki, həmin bu hallarda dediyim halda qan xəstəliklərində çoxlu qan hüceyrələrinin zədələnməsi olur və bu bilirubin halında qandan atılır.
yaxşı. Məsələn, bunları biz gördük, çəkini görürük burada ki, bu artıq bildikdir, bura gəlib çıxan səhvlər arasında da. Öd daşını, məsələn, xüsusilə hansısa nədən, nə iləsə qidalanmaq öd daşını yetirər mi? Bəzi insanlar, çox insanlar zənn edirlər ki, yalnız tək şişmanlıqdan öd daşı xəstələnirlər. Bizim praktikada elə xəstələr də az deyil ki, onlar aşırı dietalar saxlayaraq, qidalanmada əksinə zəifliyə yol verdikləri üçün onlar da öd daşı da yarana bilir. Onun öd yollarının ən çox sevdiyi şey mütəmadi vaxt daşı, yəni az fasilələrə qida qəbul olmasıdır. Və çox kalori olmadan. Vaxt daşı az fasilələrlə. Yəni, oturub da bir öynə də nə gəldi yeməkdən getmir söhbət, az-az, hissə-hissə, amma çox fasilələr vermədən yeməkdən gedir söhbət. Bu olarsa, öd daşının qidaya bağlı yaranması olmaz. O birisi tərəfdən bir dənə şey qeydir. Bəzi insanlar zənn edirlər ki, öd daşı yaranıbsa, demək, qaraciyərsə normal görüntüdədir, demək, hər şey yaxşıdır. Qaraciyərdə demək ki, hansısa bir metabolik xəstəliyi dərin səviyyədə başlayıb ki, ödün, demək ki, o özünlüyü yüksək yapışqanlığı artıb, ona görə daşı meyli artmışdır. Ona görə hər şey altında, bəli, bunu mütləq araşdırmaq lazımdır ki, qaraciyərdə hər hansı bir yağlanma və yaxud bir metabolik pozulma varmı? Bunu mütləq inkar etmək lazımdır. Aydın. Deməli, Samir Hacıbabayev bizim bütün suallarını cavablandıracaq, sağ olsun. Bir də var sizin suallarınız. 585-35-15 şəhər telefonu 12-585-35-15 və tamamilə pozulun önündədən istifadə edərək zəng vura bilərsiniz. Necə ki, indi bir izləyicimiz bunu edib, Samirə xanım telefon xəttində olmalıdır. Ərvata seyir. Salam, Samirə xanım. Buyurun, eşli bir sıfır problem nədir? Təşəkkür edin, sualınız verin, zəhmət olmasa. Həkimə bir sualım var idi. Mən özümdə daş var. Xanım, çox xırda ölçüdə olanda qum şəkildə öd daşlarının əridilməsi mümkün ola bilir. Xüsusi ödün, axıcılıq qabiliyyətini artıran preparatlarla, dərmanlarla, xüsusi otlarla, üstəgəl öd qovucularla bu mümkün olur. Amma ödlər, öd daşları harasa 5-6 mm-dən daha böyük olduqda onlar çox təhlükəli olurlar. Yəni, 2-3 mm-li daşları mümkün olur. Xüsusilə bunlar əgər hamiləlikdən sonra yaranıbsa, bunların əgər rengin müayinəsində bunlar rengin negativ, yəni görünmürlərsə, yalnız ultrasəs müayinəsində bir qədər kölgə verirlərsə, o zaman biz o qənaəti gəlir ki, bu daşlar yumuşaq konsistensiyadır, yumuşaq daşlardır. Onda müvəffəq oluruq biz bunların əridilməsini. Amma deyim ki, çox rast gələn öd daşını əritmə halları, cəhdləri, bunlar çox zaman təhlükəli fəsadlara da gətirirlər. Bunu həkim nəzarətində cərrahla birbaşa əlaqədə olaraq bunu terapevt həkim edə bilər. Bəli, gastroenteroloq və yaxud terapevt bunu cərrahla mütəmadi məsləhətləşərək bunu apara bilər. Yalnız o halda. Yəni, öz başına bunları etmək çox riskli. Çünki öd daşı əgər aşağı keçərsə, ümumi kanalı keçərsə, onda mədəaltı vəzin birgə açıldığı axar üzərində orada tıxanma yarada bilər və mədəaltı vəziyyədə çox böyük zərə yetirə bilər. Yəni, gözlə, qaş üzərdən yerdə vurub gözlə çıxardır. Yəni, bəli, bizim görüntülərdə də biz görəcəyik, öd kanalında daş olanda ümumi öd axarını tıxaya bilir, eyni zamanda mədəaltı vəzinin axarını tıxaya bilir və xəstədə əlavə olaraq mədəaltı vəzi problemi yaranır. Mədəaltı vəzi problemində də bilirsiniz ki, əlavə olaraq şəkərin olma ehtimalı da artır, bir çox problemlər ortaya çıxa bilər. Yaxşı. Deməli, mən bir şey də vurguluyum. Bugün Samir Hacıbova bizim qonağımızdır. Bizim suallarımızı cavablandırır. Amma bir də məsələ var ki, insanlar öz problemləri barədə həkimin qəbulunda olaraq həkimə öz dərdlərini söyləyərək ondan dərman istəyirlər, ondan çare istəyirlər. Bax, biz bu məsələni bugün sizin üçün tam ödənişsiz təşkil edə bilərik. Verilişdən dərhal sonra Samir Hacıbabayev tam ödənişsiz müayinələr keçirəcək. Bunun üçün sadəcə olaraq əlaqə saxlamanız kifayətdir. Bizim WhatsApp nömrəmiz var, bəylər xəttimiz var ki, 055-475-5505. Öz probleminiz barədə nədən əziyyət çəkirsiniz, necə əziyyət çəkirsiniz, əlamətlər, simptomlar, hamısını yığıb-yığışdırıb müraciət edirsiniz. İndiyə qədər hansı müayinələrdə olmuşsunuz, müayinələrin nəticələrini gətirirsiniz. Öz dərdinizi deyirsiniz ki, buna dərman tapmasınız. Ən önəmlisi olan insanlar hər bir problemdə günü-günə satanda iş işdən keçmiş olur. Yəni, bunu aman da diqqət edin. Mən bir daha istəyirəm, bizim qaynaq xəttini səsləndirəm.
055-475-5105 qaynar xəttinin yazın yollayın, WhatsApp-dan yazın yollayın. Və bizim canlı yayın telefonu var ki, 012-585-3515. Efirdən isə sualınız olarsa, biz seçməyə hazırız. Saat 4-ün yarısına qədər Samir Hacıbabayevin fərdi nömrələri də, şəxs nömrələri də ekranda təqdim olunur. Formasında birbaşa özlərə müraciət edərək qəbuluna yazın bilərsiniz. Bu öz yerində qısa bir reklam fasiləsi eləyəcəyik. Reklamdan dərhal sonra bu öd daşının necə əlamətlərin özünü bir üzə verməsindən danışacaq. Bitki səsinin ən geniş yayılmış testleri niyə qadınları daha çox narahat edir? Qadınların orqanizmi hansı yaşda öd daşına daha meyilli olur? Bu xəstəlikdən əziyyət çəkənlərə həkimlərdən xəbərdarlıq. Bunları qətiyyən eləmək olmaz. Bayağı interaktivdə bizim sualımız var. Mən sizə yenə xatırladım. Aerobika ilə məşğul olmaq öd daşı xəstəliyinin qarşısını alar mı? Sizcə 81-84 bizim SMS xəttimizdə buyurub cavab edə bilərsiniz. Bəli, xeyriyə bilmirəm. Və biz vericiyiz onlara sonuna qədər bütün bu cavabları işləyəcəyik. Faizini nəzərə yetirəcəyik və həkimimiz fikir bildirəcək. Deməli, Samir Hacıbabayev, Joda Elm Təxəssis, minlərlə əməliyyat, açıq, qapalı əməliyyatlar keçirən bir peşəkar mütəxəssis sizin bütün suallarınızı eşitməyə hazırdır. Bizim telefonumuz var ki, tamamilə pulsuzdur. Buyurun, zəhmət edərsiniz. 12-585-3515. İndi bir izləyicimiz zəhmət edək. Hər vaxtınız xeyir. Salam. Salam. Eşitməsiniz. Mən doktorla danışmaq istəyirdim. Mən də danışmaq istəyirdim. Siz doktorla danışmaq istəyirsiniz. Çox sağ olun. Hə, buyurun, eşitləyirəm. Həkim də eşitir sizi. Buyurun. Doktor, mənim özümdə daş var, ölçmüşəm 28 milli, biri də biraz ondan balaca. Mən xahiş edirəm sizdən, televizorun səsini tamamilə alanda, baxın fonda... Dəyişmək istəyirəm. Fonda əks səda yaranır. Bildim. Hə, bir dəqiqə, göz eləyək. Gördüm də çox qatı idi, yəni həm də ağrı kəsicilərə qarşı allergiyam var, qol quraqla, operasiyadan. Bu tür sağlınız var mı? Sağ olun, odur ki, mən necə eləyə bilərəm, müalicəsi deyil, yoxsa... Yox, yəni, ağrı kəsicilər siz... Ağrı kəsicilərə allergiyam var, onu necə yoxlada bilərəm? Yəni, ağrı kəsicilərə əgər allergiyası varsa, bunu biz elə qrup dərmanlarla belə müdaxilələr aparırıq ki, hansılar ki, allergiya demək olar ki, minimal verən dərmanlar, yəni başqa qrup biz bu hallarda ya spinal anesteziya altında aparırıq, yəni ki, ümumi narkoz etmədən, yəni ki, xəstənin, deyib ki, qoxşu özündə olur. Ya onu yerlikə etməklə elə bilirik, yəni hətta yaşlı insanlarda da biz bunu uğurla aparırıq. Siz fikirləşərsiniz ki, bu əvvəllər olurdu. Çox uğurla, çox təsirli yerli ağrı kəsicilər var. Onlara qarşı allergiya biz çox zaman olmur insana. Üstəgəl xüsusi spinal anesteziya, ya epidural anesteziya altında bunu eləyə bilirik. Yəni, heç gün bunu narkoz etir. Əməliyyatdan sonra da elə ağrı kəsicilər vurur ki, yalnız spazmanetik qrupasına. Onlara da allergiya çox nadir hallarda olur. Yəni, ağrılar minimum olur. Yəni, allergiyadan qorxaraq bundan çəkinmək... Bəli, yəni, heç yox, elə bir problemlər biz nəzər alırıq. Haydi. Üstəgəl antibiotik də mən sizə deyim ki, yalnız ya profilaktik dozada biz vururuz, yaxud da heç vurmuruq. Yəni ki, siz fikirləşərsiniz ki, o boyda əməliyyat antibiotiksiz, bəli, yəni öd kisəsi əməliyyatdan nisbətən, belə deyək ki, təmiz mühitdə əməliyyata aiddir. Yəni, xüsusi təsnifat var, əməliyyatdan təsnifat var. Orada bu nisbi, yəni ki, təmiz əməliyyatda orada infeksiya ehtimalı ilə yüksək olmadığı üçün öd kisə sadə əməliyyatı deyil. Sadə, bəli, bir bağırsaq əməliyyatı deyil. Ona görə antibiotiklərdə elə geniş işlətmirik. Aydın. Deməli, doktor, biz öd kisəsini yaradan səbəbləri sadalarız. Burada bir mənə olaraq hansı səbəb hissəsindirmək doğru olmaz. Hər kəsə fərqli olaraq müəyyən səbəblərin dolayı öd kisəsində fərqli xarakterdə daşlar yarana bilər. Bayaq biz burada göstərdik. Mən sizə bir daş da göstərəcəm. Təşkil edərsiniz ki, bu öd kisəsindən çıxan bir daşdır. Deməli, öd kisəsində olan daşların əlim böyük. Öd kisəsində olan daşların fərqli xarakterlərdir. Baxın. Bir markerin ölçüsünü mən qoyacam və təxminən baxın. Bunu az kamerə tutsam, rahat göstərərsiniz. Etibar. Təsəvvür edirsən. Təsəvvür edir ki, bu insanın orqanizmində formalaşır bu boyda daş.
öd kisəsindir. Yaxşı, insan əgər özündə daş əməli gəlirsə, vay bu boyda olsun, bu vay bu boyda olsun. Burada mən sizin deyirəm ki, bu hətta qapalı yolla biz bunu çıxartmışıq. Yəni ki, insanlar inanmayacaq ki, siz onu dəliklərlə necə kəsiksiz, bəli, onun üçün cəmi 15 mm. Deyirəm ki, uzun santimetr, 15 mm. Bəli, uzun da bir kəsik eləmişik, xüsusi genişləndiricilər var bizdə. Bəzi daşları çıxartmaq üçün və bunu elə çıxarda bilmişik. Yəni bu qurulun nəsə yaşı? Bu insanda bu, hansısa yaşlı, orta yaşlı bir insanda olub. Yəni çox kəskin, xalisistik yaratmışdı, kəskin divarı tutmaq mümkün deyildi demək olar ki, ötüşəsi əməliyyatında. Yəni bilirsiniz ki, ötüşəsinin divarını biz çəkərək aralayırıq. Yəni burada heç bu daş imkan vermir ki, biz onu tutaq. Və müvəffəq olduq biz bunu eləməyə, indirib belə məhzələyə ki, çox özür istəyir, məsələn, bu xəstədə, bu çıxartdığımız xəstədə bu daşın yaranma səbəbi nə idi? Burada şəkərli diabet var idi, bir olaraq uzun müddət bu daş qalmışdı, uzun müddət ötüşəsi iltihabı var idi. Ən çox şəkərli diabet ona meyilli yaranır, bir də nazik bağırsaqla bir qədər pozulma. Yaxşı, indi var, bu məsələ var. İndi var, bizi izləyən insanlar var, öt kisəsində daşın olduğunu, belə deyək də bunun xırda olduğunu, yaylı formasında, qon formasında olduğunu bilənlər var. Bir də ümumiyyətlə, öt kisəsindən xəbəri olmayanlar var. Öt kisəsində, bax, bunlar hansısa bir formada olarsa, insan bunu hansı əlamətlərlə hiss edə bilər? İnsanda sağ qabırğa altı nahiyədə, mən göstərərəm burada sistematik olaraq, sağ qabırğa altı nahiyədə, burada çəkin. Ağır olacaq bu nahiyədə. İnsanda qabırğanın altında çox belə şiddətli də bəzən yansıcı ağrılar ola bilər, sancı ola bilər, yemək qəbulundan sonra xüsusilə bunlar soyuq yeməkdən sonra, yağlı yeməkdən sonra, bayram ərəfələrində bunlar tez-tez olur. Bu ağrılar bəzən mədəyə də yayılır. İnsanlar bir çox zaman təcili yardıma belə kəskin mədə ağrılar müraciət edirlər. Məlum olur ki, müayinə zamanı onun ağrıların səbəbi mədə ağrısı deyil, öt kisəsinin ağrısı. Öt kisəsinin boynu mədəyə çox yaxın yerləşir. Öt kisəsinin boynunda daş pərçim olanda elə bir əlamətlər olur ki, sanki mədə ağrıyır. Əlavə olaraq bu ağrılar kürəyə vura bilər, sağ tərəfdən, ən çox arxaya, kürəyə. Onda demirə deyək də, burada olmaqla yanaşıb paralel kürəyə vura bilər, yoxsa ola bilər kürəkdə olsun, buralarda olmasın? Yox, çox zaman o da ola bilər. Yəni, tək kürəkdə olsun, burada olmaz. Yəni, o da ola bilər. Ən çox qabırğanın altında. Paralel olaraq arxaya vura bilər. Ola bilər arxada sırf ağrı olsun kürəkdə, amma heç qabırğanın altında olmasın. Belə də hallar olur. Əlavə ağrılar vura bilər sağ çiyinə, çiyin nahiyəsinə. Hətta boynun sağ yarısına qədər bu ağrı yarıla bilər. Sorursaz, qarın boşluğuna çiyinin, boynun nə əlaqəsi var? Səbəb odur ki, insanda onurğa səviyyəsində, onurğa iliyi səviyyəsində dəridən gələn sinir ucları ilə, əzələlərdən gələn sinir ucları olan kəsişirlər. Ona görə xüsusi zonalar, biz deyirik, zaharingen zonalar biz buna deyirik. Təbabətdə bu ağrılar bir çox uzaq yerə də vura bilər. Hətta ürək zonasında da vura bilər. Biz buna öt kisəsi ilə paralel ürək ağrısını müşahidə edirik. İnsan ürəkdən şikayət edir, amma araşdırma, müayinə zamanı məlum olur ki, bunun ağrıların səbəbi öt daş kisəsindədir. Aydın. Uşaqlar, bizim izləyicimiz telefon xəttindədir mi? Suraya xanım, hə, eşidək biz. Ərvatınız xeyir. Suraya xanım. Biz də sizə eşidək. Təbii, buyurun. Həkim, sizin hər vaxtınız xeyir olsun. Hər vaxt sizin. Mənim öz kisəmdə daş var həkim, 30 millidir, inanmışdım. Bəli. Amma heç bir ağrı hiss eləmirəm. Bəli. Heç nə hiss eləmirəm. Mən Uziyə gedib kisəmdə deyirlər ki, ölü, səndə 28-30 milli daş var. Amma heç nə hiss eləmirəm bu həkim. Aydın. Bəzən suallar olur lal daşla əlaqədar. Bax, siz də lal daş belə deyə bilərik. Lal daş nəyə deyir? 2 santimetrdən bir qədər böyük. Ağrı uzun müddət heç bir ağrı verməyən. Burada belə bir nüansı var. Əgərsə soruşurlar çox vaxtı, hansı hallarda toxunaq, hansı hallarda toxunmayaq. Biz hesab edirik ki, əgər tək daşdırsa, misal üçün, siz də ağrı vermirsə, üstə gəl, yaşınız misal üçün... Yaşım 59. 59. Bu 60 yaşa qədər biz onlara bəzən belə deyək ki, ağrı verməyibsə onları toxunmaya bilirik, yəni ki, saxlaya bilirik. Əgər ağrılar olsa, o zaman əməliyyat təklif edə bilirik. Yəni, valdaşı bəzən uzun müddə
müddət 80 yaşa qədər saxlayanlar. Sən üzrəsən bu Suraya xanım da bu ağrı verməsə, amma qalsa. Bəli. O başqa problem yaratmaz mı sonra? Belə bir nüans var, deyim sizə. Öd daşın uzun müddət qalanda da hissədə başqa problemlər yarada bilər. Siz öd hissəsində əgər uzun müddət daş varsa, o hansı xəstəliklər öd hissəsinin içində hətta xoşa gəlməz, bədxasən xəstəliklərə də uzun müddətdən sonra gətirib çıxarda bilər. Yəni, araşdırıb alimlər ki, öd hissəsinin xərçəngində kimdə daş olub, onlarda xərçəng daha çox rast gəlir. 3 dəfə, 4 dəfə. Nəinki xərç daş olmayan insanlar. Ona görə siz firaşinki ağrı vermir, bir tərəfdən onu nəzarətdə saxlamalısınız mütləq, yəni əməliyyat elətdirməsəz də, siz onu nəzarətdə saxlamalısınız məsləhətdir. Yəni, mən də sizə deyə bilərəm ki, əgər minimal ağrı olarsa, hansısa bir şəkərli, diabetə meyilli olarsa, o zaman sizə məsləhət görərdim ki, bunu özünüzdən əməliyyat elətdirin, götürdürəsiniz. Amma ki, belə saxlaya bilərsiniz. Aynen. Deməli, biz öd hissəsinin əgər içərisində öd tapı olarsa, onun özünü necə bir üzə verməsi barədə danışdıq. Bu, həm sağ qamın altına aykada özünü göstərə bilər, ağrı ilə sancının özünü göstərə bilər, mədəyə yaxın bir yerdə yerləşdiyi üçün, mədə üzərində və bu nahiyyədə tam mərkəzdə siz ağrı hiss edə bilərsiniz. Eyni zamanda çiyində ağrı hiss edə bilərsiniz. Sağ kürəkdə, sövə sağ tərəfdən gedir. Sağ kürək nahiyyəsində ağrı hiss edə bilərsiniz. Hətta bu sizin qolunuzda da ağrı formasında özünü bir üzə verə bilər. Yaxşı, ola bilərmi ki, kimdəsə öd hissəsində ya artıq yavaş-yavaş belə deyək, qum yaranmaqdan asılı olaraq ya da daşınan sonra neysə bir ağrı olsun, amma ona əməliyyat lazım olmasın, ehtiyac olmasın əməliyyat. Əgər daşı varsa soruşsun. Ağrı varsa. Əgər daşı yoxdursa, bəzi elə pasientlər gəlir, israr elə daşı yoxdur. Deyilək ki, öz işəmizi götürür. Amma ağrısı var, deyilək. Ağrısı var, biz onu dərmanla yola verməyə çalışırıq. Onlara əməliyyat məsləhət görülmür, əgər daşı yoxdursa. Çox nadir hallarda, həddən artıq biz ona diskineziya deyirik. Dünya praktikasında belə bir şeylər var. Hərdən çox nadir hallarda, əgər dözülməz ağrılarsa və məhz öd yolu ilə, öd kisəsi ilə bağlılığı sübut olunursa, digər orqanlarda bir problem yoxsa, o zaman buna, belə deyək ki, buna əsaslandırmaq olar, bunu götürmək. Amma digər hallarda, əgər daş və yaxud palyep və yaxud orada qatılıq, divarda bir qanlaşma, üstəgər xəstələrin şəkərli diabet fonunda hansısa bir ağırlaşma ehtimalı yoxsa, o zaman əgər şəkərli diabet varsa, orada daş olmasa belə onu götürdürməyə məsləhətdir. Yəni ki, niyə? Əgər isə insanda uzun müddət yemək yeməməzsizdən kəskin polisistin və yaxud xronki polisistin orada daimi ağrılar varsa, şəkərli diabet fonunda bunu artıq biz edirik, yəni etməyə məsləhətdir. Doktor, bax burada o daşlar var idi. Qıdas var idi, qum kimi var idi, ən böyüyü var idi, bir fındıq boz boyda olanlar var idi burada. Bax, bunların rəngi də fındıq daşlar, bəzilər açıq rəngdədir, bəzilər tünd qaradır, bəzilər qəhvə idi, bəzilər bozdur. Bax, bu rəng nə deyir bizə? Bu daşlar qaracayın aynasıdır, bu sizə deyir. Yəni, daşlar birinci ən çox rast gələn yaşıl, sadə, yumuşaq daşlardır. Onlar çoxu əməliyyat zamanı ya kisədə əzilirlər, qum anlaşsanlıq. Ən yumuşaq olur. Ən yumuşaq daşlardır. Bunlar rengi şu olan bıraksan yani ki daha rengi biz negatif deyirik. Ama bu ultrasəs müayənəsində bunlar görünür. Yumuşaq, yaşlı rəngdə olan palçıq kimi daşlardır. Ama baxmayan ki onlar palçıq kimidir. Onlar elə tıxanmalı yaradırlar ki, ödaxanlar, elə itamla yaradırlar. Daşdan da pis. Yani demək istediğim xolesterin daşlarına bağlı salan gitler. Yani öd yolunun iltihabı, ümumi öd kanalı. Çox ağır olur. Çünki palçıq formasına təsəvvürün orqanizm onu heç bir özünə ata bilir. Balaca xırda daşı orqanizm öd yolunda təzik yaradaraq onu püskürdüb çıxardır öd kanalına. Balaca daşlar 2-3 mm. Amma xolesterin mənşəli daşlar olar. Hətta biz endoskopik retrograf salangiografiya zamanı onları çox çətinliklə azad edirik. Yəni ki, xüsusi belə zəmbillərin vasitəsilə ağızdan girilərək o daşlar azad edilir. Amma o palçıqları qalır və uzun müddət bu pasientlərə biz ödü əridən müalicələ yatırır ki, o daşlar daha bir də yaranmaz. Burada sizə eyni zamanda qəhvəyi rəngli daşlardan deyə bilərəm. Qəhvəyi rəngli daşlar bilir, bu mübadiləsinin bozulmasından ola bilər. Və
Bəli, bir rubin mübadiləsi pozulmasını, məsələn, ya qəhvə, ya buz, çəkin buz olaraq da ola bilər. Etibar. Çox maraqlı daşlar göstərim sizə. Talasemiya xəstəliyindədir. Qan xəstəliyi qara daşlar olur. Baxın, burada girintili çıxıntılı çox iti rəngdə daşlar var. Yəni ki, baxın, görə bilirsiniz. Eyni zamanda talasemiya problemi, talasemiya. Çox aşırı şişmanlıqda rast gələn pasiyentlərimizdən, baxın, 140 kiloluq pasiyentimizin daşıdır. 140 kilo. Yəni ki, pasiyentdə şiddətli ağrılar, pasiyent mədə ağrılarına qriyib. Çox üzr istəyirəm, 140 kilo insanda bu qədər daş olduğu yaradır mı? Dəhşətli dərəcədə ağrılar var idi. Pasiyent elə bilirdi ki, mədəsi ağrıyır və mədəsinə baxıldıqdan sonra ultrasəs müayinəsi təsdiqləndi ki, əsas səbəb öd daşı xəstəliyidir. Və orada o daşların bir miqdarı burada qalır. Əlavə olaraq mən sizə kanala düşən daşları da göstərə bilərəm. Məsələn, yani, burada bir toz kimi var. Bəli, toz kimi, toz kimi. Bu pasiyentin daşları, kiçik kanalda daşlar görünsüz. Yəni, bunlar öd axarına düşmüşlər. Bu operasiya qapalı yolla aparıldı. Yəni, öz kisəsi çıxardı və kanaldan olan daşları zəmbil vasitəsilə tərəfimizdə çıxardı. Pasiyentlər 18 dənə daş bu yaxınlarda qapalı yolla ümumi öd axarına çıxarır. Yəni bilirsiniz, ümumi öd axarında əməliyyatlar qapalı yolla biraz texniki cəhətdə mümkün deyildi son illərə qədər. Amma artıq qapalı cərrahiyyə ilə inkişaf edib ki, artıq demək olar ki, bəzən ağızdan şlaq salmadan, yəni ki, belə zolq salmadan ağızdan bu daşları biz ümumi kanaldan çıxarda bilirik. Aydın, doktor, birazdan bu sırr əməliyyatından danışacağız. Bu proses necə gedir və insanlara ən çox narahat edən bir məsələ var. Əgər məndən öd kisəsini əməliyyatla götürsələr, mən ondan sonraki həyatımda nəsə bir narahatlıq yaşayacaqmı? İnsanlara bu sual çox narahat edir. Və bunun cavabını Samir Hacıboyev deyəcək bizim çox dəyərli mütəxəssis reklamlardan sonra. Yağlı qidalar öhdə daş yaradırmı? Bəs hansı dərmanlar bu xəstəliyə səbəb ola bilər? Yaşılanma riski daha çoktu. Şeker hastaları, siz de dikkatli olun. Diyabet, öd kisesinde durumlar yaradır. Hastaneyden sortalama yapıları birazdan. Bravo Sami Hacıbabayev. Yaşamak güzeldir izleyirsiniz ve biz öd daşı, öd kisesinde daş olarsa bu necə ardın kaldırılmalıdır. Hansı olmadı özünü gösterir. Niyə yaranır və bundan danışırıq, bu problemi yaşayan insanlar çoxdur. Ən çox xanımlar da özünü göstərir və biz səbəbləri qeyd elədik ki, bu səbəbləri xanımlar daha çox yaşayırlar və bəziləri sırf xanımlara məxsus səbəblərdir. Onun yerində onlarda bu problemin olması onları daha çox olur. Və bugün elə bir mütəxəssislə danışdıq ki, biz burada 400 laparoskopik əməliyyat qeyd elədik, 400-dən üstündən də bir bəlkə də 50-60 da gəlib bizə 400 rəqəmini. Çünki deyirəm ki, mən yemir rəqəm keçidən sonra statistikasını aparıb qeyd edirsiniz. Və belə bir şey var ki, səhiyyədə, dünya təcrübəsində, əgər laparoskopik əməliyyatı eləməyə başlayan həkimlər, bir 100 dənə əməliyyat keçirəndən sonra onların işlərinin uğurlu və uğursuz olmasına dair statistika əldə olunur və 400-ə 4 rəqəmi burada normal ord göstərilmiş olunur. Samir Hacıbabayev, Azərbaycanlı, Azərbaycanımızın çox dəyərli mütəxəssisi, həkim, 400-dən çox laparoskopik əməliyyat dövründə bu 4-ünə də heç sırtlamanın 4-ündə də uğursuzluq qeydə alınmayıb. Çox əla bir göstəricidir. Biz alqışlayaq Samir Hacıbabayevə və çox xoş burada bir xəstəyimizin danışacaq. Mən istəyirəm səsini artırın. Biz izləyək. Xayş edirəm. Əziz səs reisi varmız. Artırın səsini artırın. Ödümə daşı olmuşdu. Çox pis hala qalırdı. Tezsiz. Sonra bir neçə gün qalara getdim. Qəbul eləmədilər. Axırda bura gəldim. Burada qəbul elədilər. Həkim çox sağ olsun. Operasiya elədi. Çox gözəl dağılmış. Yəni ağrılarını hissələndi. Sağ olsun. Sağ olun həkim üçün. Köməkliyi elədi. Operasiya elədi. Çox gözəl dağılmış. Yəni, mən özüm qorxurdum, amma o dedi, qorxmayayım, yəni, sağ olsun, bir daha minnətdarım olun. Burada
insanları korkulan sebeplerden birisi olur ki, daha evvel birçok ameliyat gibi öd ameliyatlarını açıq formuna icra olunurdu. Bədəndə əməli başı bir kəs yaparlardı, həmin kəsdə əməliyyat olunurdu, öd yaddan çıxırdı, qalırdı o kəsin sağalması. Bu əməli başı insanlar həyat üçün diskomfort edir, işləyən adam işlə gedə bilmirdi. Yəni bu əməli başı bir problem idi. Və indi bütün bu əməliyyatlar artıq laparoskopik, yəni lazerindir. Yəni filan kəs getir lazerin əməliyyatları, amma heç bir lazer istifadə olunmur, nəyəsə belə alınır. Yəni qapalı formada həyata keçirilir. Və biz bu əməliyyatların keçirmə prosesini danışırıq, görüntülər də var burada. Amma bir izləyicimiz telefon xəttindədir, İmruzə xanım. Eşidək. Ər vaxtınız xeyir. Vaxtınız xeyir. Yoxsa xanım, buyurun, sualınız verin, zəhmət olmasa. Mən sualım həkimədir. 85-ci ildə mənim ödümdə xırdadaşları olub. Çox əziyyət verirdi, gündə olurdu, 3 dəfə pristup tuturdu məni. İndi amma elə bil ki, pristupum yoxdur, neçə illərdir. Amma məndə elə bir yanaşı gedən xəstəliklərim var, yəni mənə əməliyyat olmaz, ürəyim əməliyyat olmalıdır, açıq əməliyyat, sonra şəkərə diabetram, təzyiqim çox yüksəkdir. Həkim deyir ki, indi elə bil ki, doludur o ödüm, işləmir də elə bil ki, fəaliyyətim itiribdir. Öyrənmək istəyirəm ki, ziyanlamalar yoxdur. Yəni, şəkəri, diabet varsa, əlbəttə ki, əməliyyat elətdirmək lazımdır. Ürəkdə əlavə problem var deyirsiniz. Onun üçün ən ziyansız narkoz usulu seçilməlidir. Yəni, belə hallarda biz realda icra edirik. Yəni ki, yerli keytmə ilə mikro bir dəlikdə öz kisəsini xaric edirik. Bəzən qarına heç qaz vurmadan, yəni qazsız dediyimiz laparoskopiya üsulu tətbiq edirik. Yəni, xüsusi qaldırıcıların vasitəsilə qarını qaldırır. Heç bir ümumi keytmə etmədən öz kisəsini uzaqlaşdırır. Mümkündür bu üsul. Yəni, o biri tərəfdən də biraz qeyd edədiniz texniki cəhətdən. Əməliyyatların üstünlüyü, qapalı əməliyyatların üstünlüyü, həqiqətən bu belədir. 4 dəlikdən, ya 3 dəlikdən əməliyyatlar icra olunur. O biri tərəfdən bir şey qeyd eləmək istəyirəm. Yəni ki, texniki icradan əlavə olaraq mən bir həkim olaraq mən texnika həm də təqdim təmsil etmirəm. Mən burada həkimləri və həkimliyi Azərbaycanın irəlidə gələn, deyək ki, həkimlərlə bərabər çalışmışıq yaxın ölkələrin ən yaxın. Onu qeyd etmək istəyirəm ki, bu zonada çalışan, öd yollarında çalışan həkimlər, qaraciyərdə mədəaltı vəzifə edən, əməliyyat edən ümumi cərrahlar, bunlar xüsusi bir qrup ümumi cərrahlardır. Yəni ki, bilik səviyyəsi qat-qat digər sahələrdən yüksək olan bilən, integral bir çox sahələ bilərək bu əməliyyatları etmək yalnız mümkündür. Çünki siz təsəvvür edin ki, belə hallar rast gəlir bizə, pasiyentlər gəlir, deyək ki, dalağın iri bölməsi düşünürlər bəzən, dərhal girib onu götürmək və yaxud bunlar böyük fəsadlı verəndə verir. Götür-qov edərək, öd yollarında xüsusi əməliyyatlar, bilirsiniz ki, insanda su-duz mübadiləsinin balansını, elektrolit balansını çox dərindən bilməsini tələb edir. Yəni ki, bu dəqiqə biraz texnicizm zamanəsi olduğu üçün, texnikanı inkişaf etdiyi üçün təvabətdə bir qədər, yəni mən tamaşaçılara da bunu deyim, bilsinlər. Yəni ki, tək texnika ucunda getmək deyil. Bu, əsas bu təvabətin daşıyıcısı onun altında olan böyük elmi təcrübələr. Öd yollarında aparılmış həm açıq, həm qapalı əməliyyatlar. Eyni zamanda xüsusi ağır vəziyyətdə olmuş vəziyyətlərin sağaldılma təcrübəsidir. Yəni ki, biz sizə deməli ki, biz sırf texnikada da tip irəlidə olmalıdır. Eyni zamanda insan vücudunun elektrolit balansının və maddələr mübadiləsini dərindən bilərək siz zənn etmək ki, cərrahlar onlar bir qəssablardır və yaxud kimlərdir. Cərrahlar ən güclü spesialistlərdir. Yəni, cərrahlar tibb universitetini ən əla bitirən həkimlər olur. Yəni, onu unutmayın. Yəni ki, pasiyentlərə də onu həmişə bəzən görürsünüz ki, öddaş xəstəliyi, müalicəsi ilə müxtəlif insanlar. Siz onu bilin ki, tibb universitetini ən əla bir qiymətlərlə bitirən insanlar yalnız cərrahlar ola bilirlər. Yəni ki, cərrahlar digər sahələr içində ən dərin tibbi biliyə malik, anatomik biliyə malik, yəni bu 400-500-dən əməliyyatı biz laparoskopik icra etmişik, onun sənədləri də var. Amma ki, orada
orada zərərsiz, yəni bilirsiniz ki, hər 100 əməliyyatda bir dənə zədələnmə olur öd yolunda. İnsanda da öd yolu bir dənədir, yəni çox deyil. İki böyrək olsa da insanda bir öd yolu var. İki böyrəkdə zədələnmə olsa insan bir böyrəkdə yaşaya bilər. Amma bir öd yolunda, əgər sizə ümumi kanalda insan üçün təhlükəli zədələnmə olarsa, onun həyatı risk altındadır. Ona görə insanlar anlamalıdır ki, xüsusi öd yolları cərrahiyyəsi ilə məşğul olmuş və təcrübəsi olan pasiyentlərdə bunlar bu ağır əməliyyatlar aparılmalıdır. Öd yollarında əməliyyatlar, öd yüksəksə əməliyyatlar bir qədər ümumi əməliyyatlardır. Onlar qapalı yollarla bir çox yerdə aparılır. Amma ki, onu səlis edə bilmək üçün oranın anatomik variasiyası, siz öncəki slaytlarda gördünüz ki, öd yollarında hansı cür variasiyalar var. Mən sizə inandırım, 15-lərlə, 20-lərlə hər dəfə biz yeni situasiyalarla rast gəlirik. Amma orada sizin düzgün yol xəritəniz olmaq, düzgün yol xəritəsi də cərrah həllində olmuş həm böyük təcrübəli, həm də onun oxuduğu anatomik variasiyalar haqqında məlumat olmalı. Siz ona görə bizim öz cərrahlarımıza, necə deyərlər, ümid edin, yəni yaxşılar da vardır. Dünyanın cərrahlarını meydan oxuya biləcək cərrahlarımız var, yəni ki, siz onları bilin. Və hamısından da biz göz qabardır. Öd kisəsində daş, öd yollarında daş olan insan bax bunlara eləməməlidir. Doktor, qrafika istiqacı deyirik biz. Öd problemi yaşayan insan nə edir? İstir, qoyur, sağ qabrıq altına yer. Olar mı, olmaz mı? Yəni, onu deyim sizə ki, təbii ki, bu testəs istifadə olan bir xalq təbaqlı vasitəsidir. Tibdə də bu istifadə oldu. No, orada özünün göstərişləri, əks göstərişləri var, mən sizə deyim. Öd hissəsində əgər tək bir daş varsa, tək bir daş, lal daşdır, birdən-birə simptomatik hala gəlib, ağrı verməyə başlayıb və pasiyent də bunu bilir və bilir ki, o daş ona ağrı verir. O, müvəqqət olaraq qırılqadan, istiqdarcıdan istifadə edə bilər və sabahsı gün o mütləq həkimə getməlidir. Çünki bu qırılqa orada olan tıxanma zamanı iltihabı daha da şiddətləndirə bilər. Qırılqa bu qan artımını, həmin o öd kisəsi divarını artıracaq və artıq qan artımından iltihab kəskinləşəcək və bazı öd kisəsi divarını biz ona destruktiv xolisistit deyirik. Yəni, var sadə xolisistit, var destruktiv. Destruktiv o demək ki, artıq zədələnmiş divar. Zədələnmiş divar da başlayır iltihablaşmış divardan, sonra keçir yavaş-yavaş çürüyən divara. Çürüyən divar da sabah sügün deyəcək, öz-özünə deşiləcək və öd axacaq qarın boşluğu. Yəni, qrilka ilə yola verdikdə bizim çox pasiyentlərimiz olur. Yəni ki, sizlər, yeni pasiyentlər belə hallarda rast gəlməsiniz ki, fəsadlaşmış öd daşı ilə həkimə müraciət ediblər ağır vəziyyətdə. Əvvəllər bu hallar daha çox olurdu. Yaşlı insanlarda gizli keçirdi, birdən-birə cərrahə gətirdilər. Artıq öd peritoniti qədər ödün, yəni içəriyə dağılması kimi təhlükəli bir şey yoxdur yəni ki, çünki öd peritoniti sutka yarım ərzində insanları tələf edir. Niyə deyim sizə? Çünki öd birinci olaraq ödün özü maddə olaraq qana öz tərkibi olaraq ən yaxın bir maddədir. O hesab edir ki, öd içəri axacaqsa, demək ki, insanda çox təəssüf ki, ödün və sanki qana yaxın bir maddənin qısa müddətdə etkisi olacaq. Bu bir. İkinci, ödün çox şiddətli qıcıqlandırıcı təsiri var. Yəni, qarın içindəki pərdələrə elə bir təsir gelir ki, orqanizm, qan damar sistemi bu hemodinamik stabilliyi yəni itirir və onu toparlaya bilmir. Heç cür. Yəni ki, dərmanlar vurulsa belə, bilirsiniz ki, ödün tərkibində və onu da sizə bəzən çox təəssüf ki, belə bir anlayış var idi, göyə mədə altı vəzir şirəsi. Ondan da az olmayaraq ödün təsiri bütün bu bağırsaq deşilmələrdə, fistulalarda zərərlidir. Yəni, bu dərəcədə bu problemin günü-günə saxılması, yola verilməsi insan orqanizmə zərər yetirə bilər. Və maraqlı bir şey də var ki,
İndi insandır, öd daşı var, ağrısını hiss edir, narahatlığını hiss edir. Deyir ki, nə bilim, bir 20 gündən sonra maaş alacağım, gedirəm, bir müraciət edirəm, müayənələrdən keçim, əməliyyat olunaram, deyirəm və vaxt qazanmaqda məcburdur. Bu ərəfədə öd hissəsindən problem olan insanlar nədən imtina eləməlidirlər? Burada yumurtanı görürük, yağı görürük. Bax, hansı qidalardan imtina eləmək vacibdir öd problemi yaşayanlar üçün? Bundan danışacaq. Müşkün Aslan Müşrik, sualı var. Hər vaxtınız xeyir. Müşkün Aslanım. Alo. Salam. Salam. Eşirik biz sizi, sualınız elə zəhmət olmasa. Mən qızımla ərinə zəng eləmişəm. Təcrübə eləmişsiniz? Mən qızımla elə bir qüzinin göstərdiyi rəqəmlərə görə də 2020-ci ilə qədər çox sayıq qaşlar görünür. Yəni, bu xırda qaşlar, bir mək istəyirəm görüm bunu, əməliyyat mütləq bir cavabımda mı qız, yəni 18 yaşında mı qızım? Mən sizə bir şey soruşum, olar mı? Bəli. Qızınızın neçə yaşı var? 18. 18 yaşı var. Artıq çəkisi var mı? Deyim ki, çox yox. Çox, çox yox, bir az. Yəni, elə... Nəsildə bu problem olub mu? Var, var, var. Yəni, sizə deyim ki, xanım, bəzi ultrasəs müayənəsində 2 mm-cə görülən daşlar, onlar elə də çox sərt olmalıdır. Ona görə bir cəhd edib, siz onları əldə bilərsiniz. Yəni, nəzərə alar ki, 18 yaşı var, 2 mm-lik daşlar var və bunlar əgər xolesterin mənşəlidir, durğunluq mənşəlidirsə, onu bir cəhdlə siz 5-6 ay ərzində çalışa bilərsiniz ki, o daşları əridəsiniz. Amma öd daşının çıxarılması, öd kisəsinin eyni zamanda çıxarılması göstərişlərdən biri də az yaşlı pasiyyətlərin olması. Misal üçün 12, 13, 14, 15 yaşında iri daşlar varsa, artıq onu saxlamaq heç üçün mənası yoxdur. Çünki bu adam ömür boyu həmin o öd daşına əziyyət çəkəcək. Yəni, bu əməliyyat göstərişliyi qruplarına da bu daxil. İkinci tərəfdən də mən sizə deyim ki, əgər isə qısa müddətli müalicə cəhdi effekt verməzsə, o zaman riskli ola bilər bu öd daşın saxlanması. Mən sizə deyim ki, Amerika təbabətlə ən çox dünya təbabəti istinad edir və Yaponiyadakı təbabətə bu dünyada aparıcı tip var. Biri Amerikada, biri Yaponiyada. Amerika alimləri deyir ki, öd kisəsi ona görə çıxarılmır ki, tək orada daş var. Ona görə ki, o özü daş yaradır. Kisənin özü artıq onun iç divarında iltihab o dərəcədə olur ki, daşa meyilli olur. Biz bu yaxınlarda bir pasiyyət əməliyyat elədik. Pasiyyət bir neçə il əvvəl öd daşı çıxarılmışdı, öd kisəsindən daşlar çıxarılmışdı, orada məcbur olmuşlar kisəni saxlamaq, nəsə, daşlar çıxarılmışdı, kisə saxlanmışdı. Yox, burada onlarda ola bilir. Və təkrar olduq daşlar və biz o daşlar, həm artıq daşlar kanalara da düşmüşdü, biz həm öd kisəsini əməliyyat eləməyə məcbur olduq, həm də kanaldan daşı təmizləməyə. Yəni, ona görə belə eksperimentlər, bilin ki, yəni, sizin orqanizm üçün çox təhlükəli olur. Xeyir verməyəcək, zərər getirəcək. Biz reklamdan sonra ətraflı danışacağıq. Suallar var, zəynər var, hamısı eşidəcək birazdan. Samir Abroy, bizlərin dostumuz, bilgilərimizin xəssi qonağımız bugün. Mövzumuz öz daşı problemi. Öz kisəsində daşın olması. İllər əvvəl belə bir üsullar var idi. Öz kisəsində daş olanda deyirlər ki, öz kisəsindən daşın oradan çıxar da qalan şey biraz işləsin. Sonra təbabət gördü ki, öd kisəsinin daşını çıxarmaqla öd kisəsinin problemini həll etmək mümkün olur. Və öd kisəsinin yalnız rezervuar var bir funksiyasının olduğunu nəzərə alaraq, öd kisəsinin total götürülməsi əməliyyatlara icra olmağa başladı. Bunlar əvvəl açıq formada icra olunurdu, sonradan tibbin inkişafı ilə, tibbi alətləri, texnologiya inkişafı ilə qapalı əməliyyatlara başlanıldı. Yəni, arasında deyilər, flankəs getdi. Ödün çıxartdılar, nətər çıxartdılar, deyil, lazerdən çıxartdılar. O lazerdən deyilən üsul, laparoskopiyasının lazer heç yerdə istifadə olunmur orada. Sadəcə olaraq bir qapalı əməliyyat icra olunur, o insan parmaqlarını, alətlərin tutan yerləri əvəz edir, hissətlər əvəz edir. Və bu kamera, belə deyək də, kamera daxil olur və həmin ətraf izləyənlərə yollur. İndi biz birazdan danışacaq ki, ödü çıxarılan insanlar həyatda nədən məhrum ola bilərlər? Ümumiyyətlə, nədənsə məhrum ola bilərlərmi? Nəyisi diqqət eləməlidirlərmi? Ödün çıxarılması orqanizmə hansı formada zərbə vura bilər ya yox? Ya da ümumiyyətlə işlənəməz? Və bundan danışacaq birazdan. Bir izləyicimiz telefon xəttində də işləyir. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Salam xanım.
Buyurun, son üzerine zahmet olmasa. Benim 14. 2014'te ödüm çıkardıksız. Axarda baş kalıp, hemen axarda pürsük verirsiniz. Onda gelirse, ne bir kreta da koydum uzandı. Daş gitti, kara giyer üstünde. Şimdi o beni uzandıram, kalkabilirim. O derecede bana ağırlık verir. Onu ben dinleyeyim, çıkarttırım. Nasıl bir fesat verebilir mi? Böreğin de yoktur, böreğin de götürürsen, böreğin de götürürsen. Aydın, yani böreğin, buna hiçbir aidiyeti yoktur yani ki, böyle hemen ettim diyeyim size. Ama ki sizde kanalda bir daş varsa sabah bu iki olabilir, üç olabilir, dört olabilir ve paralel olarak ödü yollarında iltihap yaradı, irinli iltihap yani. Salan git biz buna diyerek, bunun alametleri titreme, sarılı, kızdırma. Bu üçü olabilir, üçü ne gelse siz bu üçünü hemen verin. Alametler muayene ettirmezseniz, alamet olarak sizde iki alamet olacak. Onda da problem daha da ciddi olacak. Yani ki septik hava kadar, sepsise kadar ön kanalında, ümumi kanalda, içerideki kanalda söhbet getirip, ümumi kanaldaki taşlar getirip çıkartabilir. Mütlak sizin çareniz oldu ki müracaat edersiniz. Ağızdan endoskopik yolla onu çıkartmak cehdi aparsın. Hem de geleceğe şu size hayır olacak. Ödün nazik 12 parmak bağlısı serbest alışı temin olacak. Yani bunu siz mütlaka elettirmelisiniz. Doktor, öd kisesi ameliyat oldu. Götürüldü. Açık yolla, kapalı yolla, hansı bir yolla ya da yoktu da. Bu ameliyata geçiren insanlar sonraki hayatlarında nedense mehrum olurlar mı ya da neyse hususinle dikkat edemeldiler mi? Ki onların artık öd kiseleri yoktu organizmlerinde. Ansız da bir funksiyon taşıyan bir kise yok. Nezere çarpacak hiçbir özelliği olmadı bu ameliyattan ki sonraki pasiyentler, sonraki durumu. Yani sadece olarak onlar biraz testiz acıyorlar. Günde 6-7 defa yeme isteyenler. Bu olabilir. Bazen ağızda acılısı geçmeyebilen, kalabilen olur. Yani tek öd kisesine alakası yoktu yani. Öd kisesi olmasa da kanal yerinde de, kanalın sonunda da hususi bir sfinkter var. Yani biz onu kapayıcı mekanizm dedik. Onun faaliyeti, eğer tozluksa o pasiyette yine meğer alametler kalabilen öd kisesi çıkarılsa da bir. Ama ki ağrılar azalabilir. Üste gel pasiyentin bile hayatında, gündelik hayatında öyle bir hiçbir ferdi değişikliği başlıyor. Nece var edildi, öyle de olur, normal olur. Yani ki sadece olan aynı zamanda patient ödü, öyle bir erden preparatlar veya kurslarla içmeyeldi ki onda ümumi kanalda artık taşlar hemen gelmez. Ümumi kanalda yaranan taşlar bayağı hanımın bahsettiği gibi vaziyete getirip çıkardılar. Orada uzak taşlar olan da vaziyet daha da çetin. Aydın, bize arkadaşlarımız dediler ki onlarla insan zeyn vurur ve öz problemi vardı, soruşmak istiyor. Öd kisesi problemi yaşayanlar var, ağrısı olanlar var, bu ameliyatı geçirenler var ve sol olanlar var. Vaktimiz hamısına işleme imkan vermiyor ama verişin sonuna kadar istedik ki elimizden gelenin işte biz. Her vatan istiyor. Alo. Zevra Hanım buyurun. Selam aleyküm. Selam, eşitir biz sizi. Doktorla evvelce sen olmak istiyorsun. Doktor size eşitir canlı yayında buyurun. Zevra Hanım, ay Zevra Hanım, ben sizden xahiş edirim, anlayıram, problem kaynanızdansa, xüsusilə də özü də indi bu dəqiqə izləyir və heyecandan ona sətibardan maraqlanırsınız. Amma televizorun səsini azaldın və yenidən sualınız verin, olar mı? Televizorun səsini tamamilə alın, mümkündür mü? Hə, aldım. Hə, buyurun. Elə bir ki, qaraciyyədən öz yolu damarı bağlıdır. Hə. Elə bir ki, həkim də deyir ki, buna stent qoyulmalıdır. Çok ağrılı, şiddetli ağrıları olur da. İndikleri de deyilir ki, hastanın 80 yaşı var. Deyilir ki, stent koyulmalıdır. Sağlık var mı? Ben soruyorum, ne mesaj görür ki biz ona stent ne derecede düşünürüz? Sağlık var mı? Sizin olur. Olur. Arada olur. Yani
sıxanma nə məşəldir? Demir və daş var, yoxsa hansısa bir şiş var, onu demir və sıxanma? Şiş deyirlər. Aydındır. Yəni, şişlərdə stent qoymaq məsləhət görülür, yəni, xüsusilə belə yaşlı insanlarda. O pasiyentə bir müddət rahatlıq gətirəcək, ona görə etmək olar bunu. O biri tərəfdən stenti də yəni, edərkən götür-qoy etmək lazımdır. Stentləri də özün, son zamanda onu da qeyd edirəm ki, bu stentlərin sayı həddən artır, stentləmələr sayı artır. Yəni, insanlar bunu dünya tibbində də bu məlumdur. Texnologiya ucunda gedirlər. Yəni, ümumi bir bilim, yəni bu qaraciyyər ödüyolları haqqında bir ümumi bir elm var. Yəni ki, çox böyük dərin bir təcrübəyə bağlı bir elm. Onun əsas prinsipləri pozmadan bu ödüyolarına stentlər qoyula bilər. Yəni, hər kəsə stent qoymaq, sonra onun fəsadları ilə mübarizə aparmaq daha da çətindir. Ona görə götür-qoy edərək bir neçə həm cərrahın tövsiyəsi olduğu halda o sahə üzrə məşğul olan və eyni zamanda stenti qoyan mütəxəssisin iştirakı ilə bir qərar qəbul edə bilər və ona stent qoyula bilər. Aydın, indi maraqlı bir məsələ var. Kimsə öd kisəsinin çıxarılması əməliyyatı keçirdi bədən. Bu insan, bax, bayaq orada bizim əməkdaşlarımız təqdim edirlər. Yumurtadır, yağdır, qaz necikləridir, soyuq sudur, qosundurdur, soğandır, turşudur, pomidordur, biberdir, xiyardır, makarondur. Yəni, nəyə özlərində qadağa qoymalıdır? Yəni, nəyə isə ehtiyac var, yəni ki, qadağa yox, onu sadəcə olaraq bir balca azaltmalıdırlar. Yəni, öt hissəsində əməliyyat keçirən pasiyentlər üçün xüsusi 5 nömrəli bizdə diyetə var. Orada bir qədər yağlılıq dərəcəsi azaldılır o qidaların. Sonra mədədə durğunluq yaratmamalıdır bu qidalar. Lifli qidalar çox olmalıdır. Çünki lifli qidalar özü ilə birlikdə ödü də birləşdirərək, ödü mübadiləsində iştirak edə bilirlər. Nazik bağırsaqlar, yoğun bağırsaqlardır. Onlar öd turşuların dövranını təmin edə bilirlər. Qıcıqlandırıcı maddələrdən uzaq olmaq lazımdır. Tez həzm olunan və bitki mənşəli yeməklərə üstünlük vermək lazımdır. Yaxşı. İndi bizim bayaq bir sorumuz var idi ki, biz onu insanlardan soruşduq. Mən istəyirəm ki, o faizləri bir insanların cavablarının faizlərini bir öyrənək. Var mı? 24% düşünür ki, aerobika ilə məşğul olmaq öd daşlı xəstəliyinin yaranmasının qarşısını alır. Öd daşlı xəstəliyinin yaranmasının qarşısını alır. 47% düşünür ki, aerobika ilə məşğul olmaq öd daşlı yaranmasının qarşısını almır. Qalanlar da deyir ki, valla biz yalan deyirik, Samir Hacıbabayev doğrusunu bilir. Samir Hacıbabayev nə deyir? Aerobika, hərəkət, idman və ya biz dedik ki, hərəkətsizlik bütün problemlərdə əsas səbəblərdən birisinə çevrilib. Artıq çəkin burada qeyd elədik. Təsir edəm aerobika? Yəni, mən sizə izah edəm. Əgər isə insanda təsəvvürün, orqanizmin hər hansı bir səbəbdən durğunluq olursa, niyə hamiləlikdə öd daşı miqdarı bir qədər artır? Çünki döl, inkişaf edən döl, sıxır ödüyorlardır. Orada durğunluğa meyilli yaranır və insanda əlavə olaraq bir neçə təsiri də var. Bunun öd turşuların mübadiləsində də bunun effekti var. İstənilən durğunluq daşın yaranmasına meyil yaranır. Siz istənilən bir su, asar suyun qabağını alın, bir müddət sonra görəcəksiniz ki, orada çöküntü daha artır, axar sudansa. Ona görə aerobika özü insan orqanizmində öd divarında əzəlləri hərəkətləndirir. Onun öd daşına meyilli yaratması mümkün deyil. Yox, öd daşının qarşısına alar mı? Alacaq təbii ki. Alacaq. Aerobika. O biri tərəfdən, əgər siz aerobika ilə məşğul olacaqsınız, eyni zamanda yeməklər yeməyəcəksiniz, yalnız soklar içəcəksiniz, yalnız diyetalar saxlayacaqsınız. O zaman yenə sizdə öd daşı xəstəliyi yaranacaq. Aerobika ilə məşğul olmaq eyni zamanda normal qidalanmaq deməkdir. Tələb edir. Bəli, tələb edir və onda daş az ehtimal ki, yaranır. Yaxşı. Biz bir neçə qısa nüanslı istəyən soruşacaq. Ondan sonra sağlaşır, vaxtımız yavaş yox, yekunlaşır. Zəyinlər var. Çox təəssüf ki, vaxtımız da azdır. Deməli, biz qapalı əməliyyatı adlandırmışdır. Bir insan gəldi, hansısa bir yerdə işləyir, bir bankda işləyir, çalışır.
bütün gün hesablamalar başı qarışıqdır, işdən bayra çıxa bilmir, oturuz deyiş qalır, yəni öd daşına problem yaradır. Salam əleyküm, doktor. Öd əməliyyatının müddəti nə qədər olur və əgər laparoskopik, yəni qapalı üsulla icra olunarsa, ondan sağalma müddəti nə qədər olur? Tez-tez son zamanlar praktikamızda istifadə edirik. Səhər eləyib pasiyentləri axşam evə buraxırıq. Yəni bunu tez-tez təkrarlayırıq. Yəni bunu hansı halarda edirik? Əgər pasiyent çox ağırlaşmayıbsa, gənc yaşlardadırsa, deyək ki 20 ilə 50 yaş arasındadırsa, onda yanaşı səbəb xəstəliklər yoxdursa, trombozun meyillik yoxdursa, biz bu pasiyentləri səhər əməliyyatda icra edib axşam evə buraxırıq. Yəni ki, bu o pasiyentlərə nə əlavə bir katetrlər qoyulmur, nə bir şeylər. Yəni bunlar rahat evə gedə bilirlər. Amma pasiyent əgər uzun müddət klinika işlədərsə, ağırlaşmalar olarsa, o zaman bitişmələrin sayı artacaq və əməliyyat bitkəndə biz məcbur oluruz xəstəyə hər ehtimala qarşı xüsusi nəzarətçi drenaj boru da saxlayaq. Drenaj borunu həmin axşamda lazım gəlsə çıxarda bilirik və yaxud da bir gün onu saxlamağa məcbur oluruz. Yəni, ona görə pasiyentlər onu bilməlidir ki, fəsadsız ikən getsinlər bu işi həll etsinlər. Niyə? Çünki sabah öd kisəsini pristubu tutanda gecə vaxtı siz nə bilirsiniz, harada, necə şəraitdə siz əməliyyatda məruz qalmalısınız. Siz bilirsinizmi ki, müəyyən o yüksək texnoloji avadanlıqların iştirakı ilə olan əməliyyatxanaların gecə vaxtı bəzən onlar uyğun olmur. Yəni ki, onun həm laparoskopik xüsusi cihazlar olmalıdır. Bəzi hallarda əgər kanala daşlı xüsusi rengenoloji cihazlar biz istifadə edirik, kontrast müayinələr, ona görə öd yollar əməliyyatlarını ümumiyyətlə çalışır ki, gecə vaxtında eləmək bu cərrahda qəbul olmuş bir məsləhətli yollarda. Amma məcburən olanda təbii ki, biz bunu edirik, qapalı yolla bunu icra edirik. Ən çətinləşmiş hallarda belə bu qapalı yolla öd kisəsini çıxarmaq olur. Artıq bizim praktikada öd kisəsində iri həcmli iltihablaşmalar, absesslər, son aylarda, illərdə həkimlərimiz inanmırlar, hətta deyirlər ki, bizim bu təqdim etdiyimiz pasiyenti siz qapalı edə biləcəksinizmi? Bəlkə açıq edəsiniz, biz deyirik, yox, bunu qapalı edə biləcəksiniz. Siz zənn edirsiniz ki, açıq daha çox görəcəksiniz. Söhbət açıq bağlıdan söhbət getmək. Bunun altında böyük elmdir. Birinci, yəni o bir alver mənbəyi də olmamalıdır. Yəni ki, açıq və ya qapalı. Lazımsa açıq edici, lazımsa qapalı. Söhbət burada böyük bir tibbi bilimlərə, elmlərə əsaslanmış bir öd yolları haqqında bir məlumatlılığa əsaslanıb. Bilirsinizmi? Yəni ki, ona əsaslanıb və hər hansı bir diaqnostik müayinəni istifadə edə bilmək şəraitinə əsaslanıb. Yəni, orada hansı lazımdırsa o tədbiq olunacaq. O tədbiq olunacaq. Yəni ki, bəzən açıq və yaxud qapalı indi pasiyentlər də bəzən onu belə, təbii ki, az kəsiksiz, o da bizim praktikamızdır. Biz ən mümkünsüzlərdə də qapalı edirik. Amma ki, əgər sizə xəstənin öd yollar üçün 1% də risk varsa, 1% zədələmə riski. Niyə biz o saydığımız əməliyyatlarda yüksək zərərsiz və fəsadsız əməliyyatlar sayına çata bilmişik? Çünki bir qədər xəstəyə risk olduğu halda biz onu açırıq, lazım olsa. Yəni, öd yolun üzərdənəmi olmamalı. Alqışlar, Samir Hacıbabayev, əvvəlində dəksin və haqqında məlumatları biz verişin əvvəldə təqdim edəndə nə bilmirdi həyatda bu dərəcədə Türkiyədə, Rusiyada, Amerikada illərdən təcrübəsi olan klinikdə təcrübə keçmiş məşhur klinikdə sırasında və çox şükürlə ki, biz onları qonaq elədik. Təşəkkürümüzü bildirik. Sağ olun, gəlsiniz. Ayrı bölünə keçmək istədim. Qapanış üçün ərzim açıldı. Bizim verilişimiz yavaş-yavaş yekunlaşır. Sabah saat 2 tamamda burada tam fərqli plan problemi, tam fərqli mütəxəssislərlə müzakirə edəcəyik. Fikirlərinizi, zəylərinizi, mesajlarınızı gözləyəcəyik. Özünüzü qoruyun, özünüzü yaxşı baxın. Çox sağ olun, doktor. Çox sağ olun, yaxşı. Çox sağ olun, yaxşı.